ABŞ Amerikalıları Belarus və Moldovanı tərk etməyə çağırdı. ABŞ Dövlət Departamenti Amerikalıları dərhal Nestriyanı və Belarusu etməyə çağırıb. Yenyavaz.com RIA Novosti istinadən xəbər verir ki, bu barədə departamentin saytında məlumat yerləşdirilib. Qanunların özbaşına icra edilməsi, həbs riski Belarusun Ukrayna ilə sərhədi boyunca toplaşan qeyri-adi və narahat edici Rusiya hərbi birləşmələri COVID-19 və bununla əlaqədar giriş məhdudiyyətləri səbəbindən Belarusa daxil olmayan məlumatda bildirilib. Departament bundan əlavə koronavirus ətrafındakı vəziyyət, Rusiya-Ukrayna sərhədindəki vəziyyət və separatçı Nestriyanı bölgə ilə mərkəzi hakimiyyət orqanları arasında həll olunmamış münaqişə ilə əlaqədar Moldova ərazisinə daxil olmamağı da tövsiyə edib.